Ben Çingiz Zamdullayev kimi adamları ümumiyyətlə ziyalı saymıram. Onun ortaya koyduğu edebiyat, vaxtıyla Çingiz Aytmatov dediği kimi trolleybuslarda oxunan primitiv edebiyatdır. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi salamlayıram. Efirde ben Şamı Yemin sizinleyim. Bugünkü konağım ise kocaman publisist Firuz Haşimovdur. Firuz Məlim, hoş gördük sizi. Hoş gördük olsun oğlum. Teşekkür ederim. Firuz Məlim, bugün Azerbaycan cemiyetinde ziyalı problemi yaşanır. Ziyalılar adeten ülkede rüşvete, korrupsiya, memur öz başnalığına narazılığını bildirmeli. Ama əksine ziyalılar bəzilər deyək məddahlıq, yaltaqlıqla məşğuldur. Bu günlərdə isə bu dünya şöhrətli yalçımız Çingiz Abdullayev Sumqayıtda tədbirlərin birində çıxışında belə bir fikir səsləndirib ki, birinci Qarabağ müharibəsi olmayıb, bizim ordumuz olmayıb, əsl müharibə 44 günlük müharibə olubdur. Baxın, bu cür fikirlər ziyalıya yaraşan bir fikirlərdir mi? Yəni, ümumiyyətlə, bu fikirlərə münasibətiniz necədir? Əgər siz məni tamam Kamal buraxacaqsınızsə deyim, Əşya Məclisinin bir fikrinə mən tam razıyam, Azərbaycanda ziyalı yoxdur. Ben Çingiz Abdullayev kimi adamları ümumiyyətlə ziyalı saymıram. Onun ortaya koyduğu edebiyat, vaxtıyla Çingiz Aytmatov dediği kimi trolleybuslarda oxunan primitiv edebiyatdır. O edebiyat değil. Bir de ki onun dedektivleri edebiyat değil. Ben Danabaş kəndinin əhvalatları əsərinin bir abzasını Çingiz Abdullayev bütün yararına verməliyim. Onun ne hakkı var? Qarabağ müharibəsindən danışmağa ya danışmağa. Ömrü boyu ortada yiyib, qırağda gəzib, pula pul demir var, devleti her şey var. Ne hakkı var onun Qarabağ müharibəsindən danışmağa? Qarabağ müharibə, birinci müharibədə də vuruşan kişiler var idi. Azərbaycan heç məlum da deyil. Vuruşdular, şəhid de oldular, sümüləri sürməyə də döndü, cəlay vətən olurlar da oldu, həbsxanalarda nahaq yerə çürüzlədilər da oldu. Onun ne hakkı var? Ne demiş ki ben onun kimi ziyalılar? Ya onun anarı, elçini, bu birisi, meydanlarda insanların memleketin talihi həll olunda hansı vaxtda bunlar bir tane fitne çağırın, siyasi fitne çağırın qabağına çıkıp onu susturublar. Bunlar Heydər Əliyev elə ki hakimiyyətdə gəldiyi möhkəmlərindən sonra bunlar başladılar hamısı ona buyruq bulamağa. Adamda bir kişilik yaşayalım, siz ziyalı deyilsiniz. Ben yüzümüzə deyirəm, verin mənim məhkəməyə. Ziyalı o demedir ki, kontrol kitablarını çap edirsen, bir dəstə yaltaq bu tərəfdən başlayırsan, onun haqqında qəzetləri yazıb doldurmağa. Aa, bunlar ələ düşən şey deyil, bunlar canlı klassiklerdir. Necə ki, keçən səhər o Cihangir Məmmədlər, kocaman alim, qayısını Məmmədlər, Məmmədlər burada yazır ki, anarla elçin canlı klassiklerdir. Ha, bu canlı klassik, vətənin talihi, talihin tərəzisinə qoyulanda niyə səsləri çıxmırdı? Niye çıkıp meydan lütfularında bana söz demirdiler? Niye yanvar kırgını zamanı sinirlerini kabağa vermediler? Niye Qarabağ müharibəsində birisi birinin sesi de çıkmadı? Ben bir tane misal deyim. Buyurun. 1941 yılda 2. Dünya Müharibəsi başlayanda Sovet İttifaqında sesleri yazıcılar İttifaqında öyle bir yazıcı, öyle bir şairi yoktu ki əyinə hərbi paltar geyib cəbhəyə getməsin. Tvardovskilar, Lugavskoylar, Konstantin Simonovlar hərbi paltarı əyinlərində 46-cı yılda çıxartdılar. Siz ne edirsiniz? Bir hissəsi Türkiyədə çəpdəydi, bir hissəsi Moskvada, bir hissəsi də xaltor kitablarını çap edib çuvallarla pul alırdınız. Sizin ümumiyyətlə Heydər Əliyevə də köməyə biz dəymədik. Çünki Heydər Əliyevə real iş görə bilən, sözü cəmal içində nüfuzu olan adamlar kömək eləmədi. Onlar heç ona da kömək eləyə bilmədilər. Necə ki, indi İlham Əliyev kömək eləmədilər. Bütün məsuliyyəti mən deyirəm, onlar ziyalı deyirlər. Ziyalı olsaydılar əgər, onlar imkan verməzdilər ki, ölkədə mağnatlar, oligarxlar, milyardları xarici banka ötürən haramzadalar İlham Əliyev kimi müzəffər şəxsiyyəti təşkilatırlar. Fikir verin, İlham Əliyev meydanda tək qalır. Meydanda təkdir. Bir ölkənin ki, xarici işlər nazirinin oğulları xaricdə bahalı mülklər alır. Çəkə baxır.
Ermir Ahun devrinde de söz diyen olmadı. Halbuki onun ona kadar malikanesinin mülki devleti hakkında ben yok. Müsabat gazetesi malumat vermişti. Söz diyen olmadı. Onları öyle bir şansı tövbe koruyor. Ve ne kadar ki demişim yine de değilim. Ne kadar ki Ramiz Mehdi'nin Masra Perest şebeçesi işledi. Bu resmi kadar iş, resmi kadar ağabeyle çıkmayacak. Bilesin mi? Benim bir deki hal hazırda müzeffer prezidentim ortada tek kalıp. Bunun tekçe ben yok. Geçen sefer Allah ölenlerine rahmet eylesin. Sabir Müslüman Hanlı hansıysa yığınca adı verir. Prezident ortada tek kalıp. Benim prezidentim teklenip. Kim ona kömü evliyiz? Fikir verin bunların villalarının, imaretlerinin hesabı yoktu. O kişiyse gece gündüz çalışıyor. Onların elinde yaltaklıktan başka işe gelmiş. Hansı ziyarlıktan danışmak olar ki Akilamba sözünü Karabağlı sayır. Sana kim ihtiyar vermişti ki? Hamı bilir ki Ağdam'da şehitlerin, bütün insanların mezarları yerine girsin ama sümürlerini de çıkarıp dağıtmışlar. Orada gezip oynamak sana kim ihtiyar vermişti? Sen haramı ziyarlısın sen. Benim derdim budur. Ziyarlılık başka şeydir. Bunların ziyarlılık sözü yaraşmak. O beni bir sürü mertimle. Şirileri çatır, ben subut ediyorum. O çıkaldı ikinci Zavdullah'a onu hatıran patıran danışmalara özünü dedektif sayırsan, bütün sirleri bilen adam sayırsan, eğer bilirsen onda zahmet olmasa ki növü ver kabağa, ölçeni içeriden mahveden dağdan cihena sürüsünü ifşa eyle. Kimler hazı bankaların içi milyonları götürüp, kimler haricde mülkler alıp, ve ne göre olur ki bunlar vahiz cebede birleşip prezidenti taşıyırlar. Bundan danışır, niye danışmışsın? O bu benim sözüm. Firuz Məlim, bu ziyalıları da yaltaq məddah edən elə hakimiyyət deyil mi? Başlayayım mən. Bir de o mütövbət hakimiyyətə qarşı durmağa forması var. Əgər talihin tərəzisini, ölkənin talihi qoyuluqsa, o dövrdə hakimiyyətə qarşı çıxıb meydan oxumağa o da o qədər də düzgün deyil. O bir misal deyim sizə. Lev Tolstoy, nəhəng klasik sayılır da Rusiyanın İftihari. Lev Tolstoy kimi hayatta ahlaksız ikinci adam olmayıb. Arvadmaz. Bədbəxt eləyib yola sallı kətçiklərinin sahibi ərarı yoxdur. Amma digər 1892-95 illərdə Rusiyada dəhrəsi arzalı başlayanda həmin Lev Tolstoy onlarla yerdə havaya yeməkxanı açmışdı. Yetimxanələr açmışdı. Bütün varını yoxunu verdi cəmaatı acından xilas eləməyə. Onların nereden gelir? Onların nereden gelir? İndi ki prezident misilsiz maharetiyle düşmanın belini kırıp indi bunlar başlayıblar yaltaklamağa. Niye indi bu prezidenti arkadan baltalayan bandan Ali Hasanov bandasını siz yerine oturtursunuz? Ya bilmediniz. Gözünüzün kapandı baş vermedi. Niye siz benim başta köylere baş geçen saraylara çıkan memurların birisini boğazlamışsınız? Boğazın çivili bize çatmış. Ali Həsənov prezidenti arxadan baltalayırdı, Firuz müəllim. Ha? Deyirsiniz ki, Ali Həsənov kimi prezidenti arxadan baltalayanları görmürsünüz. Bəli, mən deyirəm. Bəli. Yəni deyirəm, o prezidenti arxadan baltalayırdı ki... Bütün mənim başlayan məsbuatını şikayət edəyim, o deyildi. Bunlar hamısı Ramiz Mehdiyevin şəbəkəsidir, hamısı. Onun adamlarıdır hər yerdə. Onun adamlarıdır. Her yıl bacarmak olmur. Bunların artı hissedilirsen ki bacarmak olmur. Ama ne gün biz galip geldik valla. O mevcudu. Siz bir tesavvür edin. Ben hansı ziyaretine tövbet edebilirim. Ben avam değilim. Bütün telli bir dünyası. Bütün haçperest dünyası bir taraftaydı Azerbaycan bir tarafta. Taş başına vuruştu Azerbaycan. Türk kardeşimizin yardımı bir taraftan. Üstünün hani. Ben. Onun için İlham Əliyevin de misilsiz istedadı. Konuşu, benimle dini, əqidəsi, məsləki, amali, dili bir olan İran mənə xəyanət eləmədi. Hansı Azərbaycanın anarından tutmuş elçini nə qədər, o həmin o ikinci zavudullaya qədər, hansı birisi səlib dünyasının yırtıcılarını ifşa edən bir məqalə verdi, yaçıq elədi, arada. Heç vaxt eləmirlər, eləmirlər də onlar. İrana qarşı niyə danışmırlar? O ki, ölkədəki bir rüşvətə korrupsiyadan danışmaq deyil, o ki, onlara problem yaratmaz. Mən məsələn, üzr şey var, mənim məqalam var. Hamı bilir ki, mən illərlə Azərbaycanda İran pərəs kimi az qazanmışam.
Lan İran parası yok. Amerika irticasına karşı vuruşan İran'ı müdafiye edilmiş. Ama ben sonradan valla onu da çeşitledim, öğrendim ki İran ile Azerbaycan bir nömerli düşmene göre İran'ymış. Özlerimizle niye danışmışız balası? Niye? 42 milyon Azerbaycanlı orada kalıp terpendir. İzlemirem mi? Ben bu dakika, onu dakika bilirim ki Azerbaycan'ın azadlığı meydanında, bizim koşullar şesle adımlayanda, Cenab-ı Azerbaycan'da giriyatlı Azerbaycanlıların gözleri dolur. Lütfetten, sevinçten. Beni başarısınız mı? Bunu siz tasvir edebilirsiniz. Bunu siz tasvir edebilirsiniz. Danışmışsınız. Niye danışmışsınız? Ben makalemde yazmışım. İran ayetullahlarının İslam'dan danışmaya hakkı da yoktu. Çap olup. Yani diyorsunuz ki bu cüziyallar bütün Azerbaycan istemirler. İstemirler yok. Bunlar dehşetli bir belaya düşer olurlar. Bunlar ahir özlerinin valideleri kim olur? Hansı belaya düşer olurlar Füyüz Bey? Hansı belaya düşer olurlar? Gelin bazı belaya yaltarlık belasına. Gel açıl danışalım. Özlerinin bunların valideleri kim olur? Müşfik, Ahmet Cevat, Zeyir Bey. Bunlar ne gibi ziyalılardı ki? Bu benim makalem çıkmıştı. Zeyir Bey'in 13 tane eseri ifa olunmur. Şimdi eserlerin başına itin oyununu açırlar. Bu hemen Zeyir Bey'di ki. 37'de milletin beli kırlandı. Kendi beli horuyla üveriti oranı koydu kapağa. Eğilmezsin ben milletin. Kendini koydu kapağa ortalığa. Siz kimsiniz? Ne ihtiyar verirse ki siz o eserini 13 tane eseri ifa olunmur onun için. 13 eseri siyasını ben vermiştim. Bir tane dillenen olmadı. Siz eğer Zeyrek Tecavüz İlman'da da siz susursunuzsa, siz haram ziyalısınız. Ama siz kimsiniz? Hiç ne? Kotur kotur eserlerinizle özünüzü tariflediniz orada burada. Çünkü bunların valideleri olup. Başa düştünüz mü? Korkmaz Beyrem. Ben elimden çekim. Revolüte ve kultura, İngilab ve Medeniyet jurnallarını hepsini okumuşum. Elime imkan düşündüğü araştır materyallarını etmişim. Ben çok, çok şeyleri bilirim. Ama ben yazmıştım. Defalarını yazmışım. Sizin maneviyatın taşma hakkınız yoktu. Hansı yetimin başına el çekmişsiniz? Görün ne kadar kız uşağı, körpe uşağlar yetim kalıp. Ne olur Çingiz Abdullah'ın senin serveti bir yazı verir. Ne olur? Ket o yetim, kalmış yetim şehit kızların birisinin ceydini alır. Ceydini alır. Yani gözleri çiçeği, İlham Ali'ne bak, evleri çiçeği, bunları menzil payladı. Siz de tabii istedim, kavandı, meddaklı verildiniz sonra durup getirirsiniz yiyip içmeye. Onun özünün ki kitapları milyonlardan ona kazanç getirir. Meddaklık etmeye ne ihtiyacı var Füyüz Müellim? Milyonlarla kazanç getirir. Ya şunda ben de onu değil. Kitapları çoklu sayıda tirajla çapılırdı. Ben gözüme kulağı alsamadım. Ben de diyelim ki o kadar yetim, şehit kızları var ki. Gelip birinin ceyizini verirsin. Geri birinin ceyizini versin. O kadar kadınlar var ki dertten saçları ağırıp icra hakimiyetlerinden tutmuş sosyal teminat idarelerin kapılarında saatlerinin nöbete dururlar. Kez birinin başını tumarla. Bir yetimin cimine bir 5-10 bin pul koy ki eline bir imkan olsun bir şey olsun. Elemirsiniz siz. Elemeyeceğiz size. Çünkü sizin kanınız eyledi. Kanınız harap olur sizin. Ben bilmem ondan sonra hemşe diyeyim onları istenilen yerde disputa çağırmana hatıram. Subut elemeye hazırım. Senin bütün yazdıklarınız zinaşarlıdır. Siz ziyalılık değil. Ekrem Evlisi'nin pis, yakşı kimine değildesinin görkemi yazışıdır. Sonra bu müdürlediği, sevklere yol verdiği cezasını da aldı. Ama onun sözüne ben başıma da cevap veririm. Azerbaycan'da ziyalı yoktu. Ben bayağı arz edeyim ki, Üzeyir Bey, bütün Türk İslam dünyasının iftiharıdır. Üzeyir Bey'siz Azerbaycan yoktu. Eğer öyle bir kişinin 13 eseri, 20'ye kadar eseri ifa olunmursa, siz hansı cehennemi ziyalısınız? Ha? Ben başarısız, ben ne demek istedim? Füyüz Müellim, ben ziyalısı olmayan millet nece millet olabilir? Efendim oğlum, mesela bu millet Allah tadımıza çatı. Ama bilir ki ben iktidarına aram yoktu. Ama onu bilir ki o zümrüm ki bana eyledi iktidarı hiç mi eylemeyin. Ama bununla bile ben yine diyorum. Bu milleti İlham Aliyev'in tuhasır hilas edildi. Onun mislisiz harici siyaseti mayordları. Onun en âli grafisi istirşi rahmet geliştirdi.
o xilas elədi. Məni başa düşürəcəksiniz, mənim uşaq deyiləm. Mən onları savadda çoxunu girdim, ancaq susuz aparım, su gətirirəm. O bu çatı bizə və bacara bildi, millət ilə o mənim İlham Əliyev bir dənə sözlə, mənim canım qurban. O qayıtdı, dedi ki, mənim 100 milli ordum var. Şah İsmail Ərəşan sözlə, mənim 100 milli ordum var. Siz elə bilirsiniz ki, Bakıda yaşayan Ruslar, yalandan üzümüzə xarılayanlar, bizim o azadlığı meydanda şəxsən, boylu buxunlu adlanıyan azadlıqlarını göndə ürəkləri partlamalı. Bu çoxu bizim danabaş sözlə, qanmır başa düşmür ki, İlham Əliyev ermənilərin məhv edilən texnikasının sayını verəndə Rus irticasına şillə ediyor. Rus bütün dünyaya qürrələnir məxlub edilməz texnikasıyla. İlham Əliyev nə dedi? 300-ə qədər tank, yüzlərlə raket qurğusu, artilleri qurğusu, radar qurğuları məhv edilir. Baxın, bütün bunları ermənilərin şey deyildi. Onlar Rusiyanın idi. Orada şilləni İlham Rusiya irticasına çəkdi və şilə elədi. Siz o şiləyə layiq deyilsiniz. Yazdığınız da heç nə daxil. Mən yarışa demişəm, deyəcəyəm. Üzeyir və Əl-Qaldıran Ziyalı təbəqəsi ümumiyyət Azərbaycanlı düşmənidir. Mən başa düşdüm, mən nə demək istəyirəm. Mən ifrata varmıram. Yüz müəllim, bir məsələyə də toxunmaq istəyirəm. Bu günlərdə deputat Cavanşir Feyziyevin Londonda ailə üzvlərinə məxsus 20,5 milyon dollarının müsadə edilməsi məsələsi müzakirə olunur ki, bu barədə Milli Kriminal Agentliyi iddia qaldırıbdır Londonda. Bu pulların da eyni zamanda qanunsuz olaraq çirkli pullar olduğu deyilir, qanunsuz olaraq Londona daşındığı deyilir. Bu pulların çirkli pullar olduğu təsdiqlənərsə, bu deputatın mandatı əlindən alınmalıdır mı, yoxsa necə? Bilmirəm, o məlumatdan xəbəriniz var mı? O məlumatdan xəbərim yoxdur, ancaq mən onu bilirəm ki, demişəm, bunu yenə deyirəm. Azərbaycanın əsas qüdrəti 90% yırtıcıların əlindədir. Bunları işə eləmək kəsindir. Niyə? O fırıldağı aparan milyonları uğrayan adamın əmisi uşaqları, oğulları, bibisi, cicinəri, hamısı arz işləyirlər. Prokurorluqda, hüquq mühafizə orqanlarında, polisdə. Bunlar evli zəmanətlə bir-birinə bağlı olan dəhşətli bir şəbəkədir. Bir tərəfini izarsanda, o bir tərəfə əks-səda verir buna. Bunu bir dəfə radikal tədbir görmək başa şeydir. Radikal tədbiri indi pis yaxşı Sovet hökuməti elədi 30-cu illərin əvvəllərində, kolxoz vuruşu başlayanda. Məsələn, qolçamaq sinifini bir sinif kimi ləğ elədi. Amma biz radikal tədbirləri nədənsə keçmirik. Çünki bunların arxasında dəhşətli bir qüvvələrdir. Biz o qüvvələrlə nədənsə yapma carmırıq, ya istəmirik, ya gücümüz çatır. Məsələn, mən izlətmirəm. Məsələn, cəmaatın arasında mən işləyəmişim. İlham Əliyev qalib gəldi. Hamı elə mən də deyirəm, erməni faşizmlə qalib gəldi. Azərbaycan əbədi düşmən belini qırdı. Amma rüşvət qaldı ortada. Çünki rüşvət alan və rüşvətə başlıq edənlər hamısı yuxarı hakimiyyətin yuxarı eşalonlarındadırlar. Hamısı. İç-için adam basılamır. Birinin oğlu prokurordur. Birinin əmisi oğlu, mən nə bilim, təmişkəsi istindədir. O birisi polis rəisidir. O birisi istintak qurğanlarındadır. Mən bizə bir şey deyim də, adicə Elmira Axun da var. Bütün məhkəmə sistemini barmağına doladı. Barmağına doladı. Mənim çörəyə pul tapmayan qoca polisisin məni qocalıq təqadimə əlimdən aldılar. Qocalıq təqadimi ki, o təqadimi ki, mənə Sovet hökuməti vermiş, 35 il yer altında can verdiyimə görə. 100 yerə yazdım. Bir dənə fərdən Azərbaycanı hüquq sisteminə qalib gəldi. Mən ona toxunmayın, Heydər Əliyev biografiyam. Bizdə bütün sistem bu gündədir. Biz rüşvətə qalib onda gələ biləcək ki, bu sistem bir dəfə fiziki məhv edilməlidir. Onların əli imzadı bir yerə çatmaq. Biz bunu eləmirik. Amma Çində elədilər. Çində bacardılar. Stalin onda bacardı. Mən yaşmaz deyil. Stalin demədə rüşvət yox idi. Hətta Xruşovun ilkin hakimiyyət illərində də rüşvət yox idi. Rüşvət başladı Brejnev dövründə. Artma. Bizdə də odur.
Şimdi tutulur. Bizde de bunun karşısını prezident alabilir de. Deyirsiniz ki Stalin dövründe alabilir. Alabilir. Ona göre onun için bu tek ağırdı ki ay kardeş. Şimdi biz onun mevzuya tokundu. Ne kadar general tutulur bu karabada? Ha? Sayı hesabı var. Ama ne devamı kadar gelir ne olsun? Ha? Devamı gelir ama yine ya, de. Biliyorum ya ne kadar general tutulur. Ölçede de o kadar general tutulur. Allah. Ama uçtan sonra biz hayanet içindeyiz. Prezident eleyebilir onları. Ama mesela bunda prezidente yaltan yok. Prezidente riyal çıkmaya götüren genç haber riyallar lazımdı. Yok olsunsa olsun da işgal eylesin. Ki haramzadı ne isteyse. Ne günü ne vermesi alabilirse. İş değil de. Gecesi gündüzü yoktu bu yazılım. Bir şey verirsiniz. Seherden akşam kadar işleyin. Ne lazımdı? Azerbaycan ömründe bile inşaat görmüş değil. Azerbaycan'ın tarihinde bu kadar servet var idi Batı ülkelerinde. Niye nonçorluk edilsin? Bir tane limon almak için. Buradan biz teze pazara üç defa trolleybus değiştirip gelirdik. Bir tane limon almak. Bu şey yalan değil ha. Her şey taşınırdı Rusya'ya. Her şey. Neftinden tutmuş elçilerine kadar. Şimdi her şey doludur. Niye bir şey yok? Dolu ama her şey bahadır. Fiyuzmadı. O bahalı kim? Olur mu? O bahalı kim yaradı? Hükümet. Hükümet ben hükümetim. Titizlemem. Hükümet. Ben hükümetin içerisine girmiş o bandanın zararı ziyan haberlerine zararlıyorum. Onlarla da benim prezidentim evveli bacarabilmiyor ya bacarmak iktidarında değil. Bacaracağı, onun kömeği yok. Ekşi. Meddahlar kömeği değil. Bayağı arz edin ki görkemli publisistler yazıyorlar, ifşa edilir mesela çocuğa, ay filan filan çocuğa, sen ayda 2000 manat maaşı var, bu milyonluk birilerde başlıyor iş değil, hazır tokur her yeri, ifşa edilir matbaatı kaldır buraya, öz aramızı gel bile danışalım da. Bunun prezident eyleyen yoktu ahi, eyleyen yoktu, kesin bir daha gücü, tavşırılabilirse hani, bir daha, ben mesela redaktörüne istemişim ki, Mirza Celili de başlayayım redaktörüne. Geçtim Mirza Celili. Mirza Celili'den istat getirmiştim. Götürüp pozdu ki bu olmasınlar. Nikolay'ın redaktör eylemedi eserini. Şimdi eserini niye çatırı? Yaşlı değil. Kimisi gör, biz hara gelmişiz. Demeye utanırım be. Kimisi bu? Demeye utanırım bu. Mirza Celili redaktör eyleyenle istemiştim. Ben başa çıkıyorum. Cevat Han filmini çekmiştiler, öldürdüğümle. Senaryo güzel senaryo. Eli yüle Allah. Söz olabilmez. Ne güne koydular. Ne var ne var ki orada? Bir nefer adam var. Prezident aparatı işte, önümle işin dedi. Kafar Ali var birisi. O iktidar gazetesini, bir iki iktidar gazetesini nezaretinde saklıyordu. Onda ben 2 Eylül iktidar matbuatında cüz'i kanalara işleyirdim. Oturup vardı ki, ay filmler böyle de şey olur. Bizim işlerdi, orada Rus askerlerini, zabitlerini kururlar, hiçbirde böyle şey olur. Onlara karşı çıkmak olur, ayırdı yaşadık. Tesevim, prezidentin aparatında oturan, özünü ideolog sayan adamın sözü kabar Ali. Onu bir defa gazette de yazdım, cevap vermeye cüreti olmadı. Diyor, biz kimlerin elindeyiz, beni başa çıkıyoruz. Hele bak televizyona. Eğer televizyonda hala yüz isteyeyim sizden. Ahlaksızlığından el çeşmeyebilirse, her cahili kanal belki kimi tuğyanı verirse, buna prezident neymez. Prezidenti hürmetten salmak prosesi bizi çoktan başlamıştı. O Fatma Abdullah Zade ile başlandı o. Başarışlı Medeniyet Nazirliği'nin full cirdiler yine. Kim ne zaman mıydı Fatma Abdullah Zade? Onu asıl giymesi Allah rahmet eylesin Celal Ali'ye vermişti. Milli Meclisi'nin iclasında. Sözü demişti ona ifride. Bu sözü ben dememiştim Celal Ali'ye Milli Meclisi'nin iclasında dedi. Görün o dövrede ne kadar divec adamlara fakir ad verildi. Bak prezident İlham Aliyev baktı haradadır ki. Baktın görsün hansı var orada tertemiz verildi. Beni başa çıkıyoruz. Şahin'i koydular içinde bana koz geçirdi. Başa çıkıyoruz. Dehşet miydi ki bunu duyup başa düşen Anarı'yı ikini, o birisi ikinci Zabdullah evi, özünü ziyalı sayan bu birisi tersi çağırdı demek ki hürmetli prezident sana kurban ol. Sayan odadırlar. Sizi hürmetten sallıyorlar. Cemal ne değil? Cemal diyecek ki, tabi bu hayatın haddi hududu var. Şu ülkede de Zeynep'e verilen halk arası Aykut Kazım'a var. Mütelli baba, Server İbrahim baba, çatmayan emekdar artist verildiği zaman var. Adalet şükür o. Faik Ağay halk arası.
Aydın Kazımov kavgasıdır. Bu prezident için hakaretidir. Bu prezidentin nüfusundan savunması için hususi zat idi. Mənim o sözünü İblisanın məkirli yol idi. Və siz anarları, elçiləri gözəl bilirdiniz. Niyə qabağını dayandırmadınız? Aha, bilə başlı, sözlər prezidentin nüfuzuna deyir axı. Nə cür olur, biz avam cəmat bunu duyuruq. Başa düşürük, yanırıq, tökülür, yazılarda deyir. Sizin için kırmızı da çıxır. Sizin için yeyib içmək, qondurma əsrləri üçün yaltaqlardan mədiyə yazdırmaq. O, budur, mənim dərdim budur, qurban olmuşsun. Və də bu dəqiqə, yenə deyim sizə, bu dəqiqə təbii ki, əvvəlçindən də beş və təbii. Səlib dünyası dişini gücəyib başlarmış ki, yemək olmaqla. Dişlərini gücəyiblər Azərbaycana qarşı. Biz hamımız prezident, mən yenə deyim, fiyan filozofu deyirəm. Biz prezidentin əsrafındaydı, yanında oldu, o hiss ilaqını dedik ki, biz onunla çiğin-çiğinəyik. Mən başa düşmə nə deyiləm? Mən bu təhlükəni min qatı yaxşı biləcəm, duyuram, mən heç vaxt siyasi prognozada səhv eləməmişəm. Biz dinc yaşamağa qoymurlar ki, şey, Azərbaycanın sərvəti bıçaq olub, batıb ona. Biz Rusiyanın, biz 300 erməni tankı vurduq, bu Putinə 300 şirli idi. Mən başa düşürüz, 300 şirli idi. Bayağı yine arz edelim. Bunların hansı birisi bir hafifliğe gelip adam kimi bir tane yetimi hapsu aparmak için olsun. Lazım hürmet edeyim yetimlere. Şimdi önüne ne kadar akıllı. Her hamsını hükümet çaktırabilir miyim? İnsan milyonlar mı var? Ne olur hemen yapın. O yapın mesela milyar demreni. Birisi bir tane evin mensi başlasın da. Hamsının her şeyi düz demre. Es bahsiyat ki. Ölenin canı çıkar. Mən hocam nifrət edirəm bu yığınağa. Prezidenti istəmirsən, ha? Neçə yerdə mənsiz bir sevdiyiz var? O cəmat bilsin, o qədər məni başlayıb, iki dəmə alıcı otaq verirlər. Hə, sağ olun. Öyle təzə evə köçdürlər. Abi, get gör o təzə evə köçəndə sonra nə ilə dolanırlar? İşləri var, yoxsa yox. Abi, sizin isə milyardlarınız var. Milyardlar. Orada bə cəhənnəm, xarici ölkələrdədir. Mən prezidentin yerində olsaydı, mən bu tip məsələləri bir həftədə həll edərdim. O millətə möhkəm bağlı işləti lazımdır. Bu qədər dəhşətdən sonra da əgər bu xalq özünü gəlməyirsə, onun ixtiyarı yoxdur. Hürriyyətdən danışmağa. Gör, bizim başımıza nələr gəldi, məmləkəti yarısı yerinə yeşdirdi. Gecə gündüz prezident işləyir fikirlərsiniz. Öyücə avadlı işləri gedir. Bizim tariximizdə hələ belə inşaat işləri getməmişdir. Bu qədər bütün texnika işləyir, cəmat işləyir, çatmam işləyir. Bizim bu tüfeyli sürüdən, sürüsündən başlayıb, baxımda televizyada. Bunların İsrailədə konsertləri daha çox bunlar üçün kullanmışır. Oturanda da bəzəli konsertlərdə bunların pil basmış xanımları özləri, üzləri işləyə, tamaşa edib ləzzət alırlar. Mən keçən səfər o Xari Bülbül festivalını göstərirdilər. Çox xərç edir, mənə inanın. O festival başladı, mən ayaq üstə salamaz kəmirək ağlayırdım. Ama ben dedim ki, sen Polat Bülbül oğlun, sen Fərhad Bəzəyli, mənəvi haqqı yığıydı orada oturmağa. Mənəvi haqqı yığıydı. Çünkü Üzeyir işini... Niye yoktu olan mənəvi haqqı? Mənəvi haqqı ona göre yoktu ki, kurban sonra Üzeyir'in işini başına taş dağıldılar. Üzeyir'in işini başına taş dağıldılar. Onu bilərəkdən mi edirlər, yoxsa bilməyərəkdən mi? Mən ona ittiham verə bilmərəm, ancaq onu biləm ki, kişinin 13 əsəri ifa olunmur. Niyə? Üzeyir bəyin ilə marşları var ki, yeri göyü titrədir. Niyə? Məni başa, heyratının başına bir dənə Reşetov familiyan Oğuz gələsi. Moskvadan gəldi bir iki ay orada diriyor işlədi. Neçə min illik tarixi olan heyratının başına it oynaşdı. Baxın, gəl bir qulaqsın. O bizim hərbi orkestri heyratının çağında görünün hansı takları bayağılaşdırıb, hansını çorlayıb. Mən bunu Firəngiz Əlizadəyə dedim. Firəngiz dedim, Firəngiz Əlizadəyə acımı sanılır, bəstəkarsıdır. Heyratıya toxunmaq olar, bu heyratı sizin deyil. Bu mənə qoşub, sizin deyil axı bunu. Bu babət ordusunun marşı olub, ya bədbəxilə. Onun min yıldan çox yaşını var. Bir dənə onun familiyasını öyrəndim ki, hərbi orkestrə gələn bir dənə motor işləyir. O fikir verir də heyratı. Çalınanda hərbi orkestrə nə günəsində oldular bunu. Uruz qoyar ki, onun klasik melodiyasına bir nəfər adam əl qaldırsın. Ya erməni qoyar, gürcü qoyar. Bilirsən, mənim kimi bədbəxtə yazdığı kimi birini de deyir. O formada da çalınır, o formada da gedir. Ona görə mən onları, bilirsin, mən bunlara iyrənirəm mən.
Minlərlə, yüzlərlə məqaləm çıxıb. Mən özüm demirəm ki, mən cəfa çəkəm, təkəm, məni başa düşürəm. Mən artıq ömrümün sonudur. Mən gedirəm dostlarımı, mənim daha dostum bu qalmıyor. Mənim bütün dostlarım bu dünyadadır. Mən də gedirəm onların yanına. Mən əlindən gələni eləmişəm. Mən fəxt edirəm ki, mənim Azərbaycanın memarlıq abidələri, arxeologiya abidələrindən yazılı məqalələr Allah'a şükür hansı yerini taktı. Mən fəxt edirəm, çox onu mən xilas eləmişəm. Allah çoxu hələ qalıb. Mən Azərbaycanda yeganə birinci adamım ki, Şirvanşahlar Sarayının türbəsində bütün xarici qonaqları gətirib çıxartıb gəzdirirdilər, deyirdilər ki, ayaqlarının altında Azərbaycan Şirvanşahları məzarlarıdır, cəmalat eləyirdi, çəkilirdilər. Mən fəxt edirəm ki, Bakının türbəsi tuvaletə döndərmişdilər o şirası. Mən fəxt edirəm ki, ictimaiyyətin diqqətini mən gəlib eləyirdim, bir Abşeronun qalalarını xilas eləyirdim. Abşeronun bütün qalaları 2 metrə aşağıdadır. Və o dövrdə Mədəniyyət Nazirliyinin elmi bərqayı olasınsa rəhbərliyi, bütün nəzəriyyəçiləri, bütün arxitektorları, hamısı ermənilərdir. O, bir dəfəsə soruşdu ki, siz niyə bilirsiniz, məsələn, Ramana qalasından sunmuş, Mərdəşan qalasına qədər çox qalanlar, hamısı 2 metrə aşağıdırdı. Başa düşdü, nə demək istəyir? Məqsədə uyğun deyirdi, bu da daşınıya getsin. Bunu mənə qarnik deyirdi, memarlıq var. İdarəsinin rəisi Mədəniyyət Nazirliyidir, ilahansı cəhənnəmdədir. Niyə mən bunları yazanda qapı-qapı düşmüşüm, hamı bilirdi. O anar gildə bilirdi, qapı-qapı düşmüşüm, həkçilər, Abşeronun abidələrini dağıdırlar, rayonlarda, kəndlərdə, ağızları ətikə gedir. Birisi mənə səs vermədi, mən yenə deyirəm, özümdə cəfa çəkdirdim, bütün bunları onlar əla bilirlər. Əmin o Çingiz Abdullayev, dünyanın dedektiv sirlərini bilən, bu əsrarları başa düşən, gəlsənə bir dəfə işləsin, görsün ki, Azərbaycanda dəyəri milyonlardan artıq olan sənayət əsərləri, nə vaxt və kimlərin əliyinə uğurlanıb. Nə gün olar? Mənim işimi gün orta acından duran Firuz Akla bunu bilir. Milyonlar içində yaşayan sənin üçün bir dedektiv yazıbilir bunu, hə? Məni başa düşdürür, nə demək istəyirəm? Sən xəbərimiz var ki, o illər, yəni o muzeylər nə qədər muzey talandı, nə qədər sənayət əsərləri getdi, nə gün olur deyil. Onu mən bədvəxt bilirdim, amma siz bilmirdiniz. Mən ki, mütəlaq nə deyə bilirəm, Allah, biləm ki, mən deməyəm, özü yox ki, var. Qoyun nə verirəm, hünərləri var. Çıxar, açır, efirdə danışaq, subut eləyə bilərəm. Mənim isə məni o dərd öldür ki, Azərbaycanda ziyanlı olsaydı, hər dəfə. Klasik muğamın təbliği, məsələn, gedir muğam. Məzəlbarının müsabiqələri üçün mən Mehriban xanım qovandı o şeylə. Televizyada mədəniyyət kanalında, orada muğam haqqında belirsələr gedir. Çöp dünənçi heç ömründə bir dənə Mahvərə Nəhri Cərdaniyədən ayrə bilməyən adam çöp muğamətdən daşıb alıb görür ki, əksəriyyəti Firidun Şüskünün kitablarına var və bir də mənim məqalələrimi. Məni başa çıxır, çöp onlar muğamdan danışırlar. Əlbə bir həyat buluruz olsun dəsində. Yəni, biz sus, əsəsin üzvüzənə gəlib. Dəfələrlə deyirsən, dəfə fikir verən yoxdur. Mən yenə deyirəm, mən özümdə cəfa çəkdirəm. Mən minlərlə məqaləmdə hər şey nə vaxta gəldi demişəm. Baxdım, o yüzünə sakit oturmuşam, mən əkəli gözləyirəm. Və hamı da bilir ki, mən artıq üzüm oyanıdır. Çox sağ olun, Firuz müəllim, təşəkkür edirəm.